Xəyanət şübhəsi ilə keçmiş həyat yoldaşını izlədi. Onun tanımadığı mənzildən çıxandan sonra isə küçədə hücum edib bıçaqla qətlə yetirdi. Bakı Ağır Cinayətlər Məhkəməsində İlqar Qəribovun məhkəməsi yekunlaşıb. Məhkəmə istintaqı zamanı məlum olub ki, keçmiş ərin şübhəsi əsasız olub. İlqar Qəribovun gerçək olmayan düşüncələri keçmiş arvadının ölümünə, özünün isə uzun müddətdə azadlığının itirməsinə səbəb olub. 2022-ci ilin dekabrın 7-sində Bakının Xətai rayonu Məhəmməd Hadi küçəsi 73 nömrəli binanın qarşısında qətl hadisəsi baş verib. Daxil olan məlumat əsasında polis və prokurorluq əməkdaşları məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə baxış keçirib. Məlum olub ki, bıçaqlanaraq qətlə yetirilən 39 yaşlı Raminə Qəribovadır. Şübhəli şəxs qismində Raminənin keçmiş həyat yoldaşı 46 yaşlı İlqar Qəribov saxlanılıb. İstintaqla müəyyən edilib ki, dekabrın 7-si saat 18 radələrində İlqar Qəribov işdən çıxan keçmiş arvadı Raminə Qəribovanın hara getməsini bilmək üçün onu izləyib. Nənin oğlu başında gözü baxır. Nənin oğlu başında məqsədin nə idi orada dayanmağı? Heç nədə baxım hara gedir. Hə, baxırsan ki, hara gedir? Niyə gedir? Kim gedir? Aha. O, çünki buradan girdilər içəri. Buradan girəndən sonra hara yaxınlaşdılar? Mən oradan çəkildim kənara, gördüm oradan. Mən səni görmüşdür? Yox, yox. Yoxsa yox? Görmə. Sən belə gizlin onu izləyirdin. Gizlin izləməkdə məqsəd nə idi? Heç nə görüm hara gedir. Yəni evimiz o yox, qohum yox orada, əqrəba. Bir dənə qohumun da əzizdir. Mən onun nəzərdə. Gördüm, oradan girənlər sahara getdi bəs. Oradan keçdilər. Tamam, sonra getdi, sahara getdi, düz getdi sonra. Onu göstərə bilərsiniz, hə? Aha. Mən çaşırdım o qırağa. Bura. Buradan çıxdı bağa. Gəldi buradan. Hə. Mən siz gedib dayanmışsınız orada. Aha. Baxdım, mən nədir? Keçmiş arvadınızla yanındakı xanım hara getdi? Bura ilə... Əhməd çoxdur. Bura ilə belə qorxutqan... Gəl, zəhmət olun, çəkəriz ora. Mən də buranın yüz qaldım ki, görüm hara gedir. Buramızı göstərə bilərsiniz, hara gedirlər. Zəhmət olmasa göstərin. Keçib gələndən sonra həmən xanımla bloka yaxınlaşdılar. Bloka yaxınlaşdılar. Mən də oradan baxırdım. Siz də o rəfədə? Oradan baxırdım. Oradan yenə də izləyirsiniz. Hə, baxırdım. İzləməni davam etdirməkdə məqsəd nədir? Beş dənə bura kimə gedir, hara gedir. Kimə getdiyini müəyyənləşdirmək istəyirsiniz. Hə, bilim ki, bu hara gedir. Gəlib ikisi gedirlər bura xanımla. Aha. Bura girdikdən neçə müddət orada qalırlar binada. Siz də həmən skamyakada, nə zəhmət olmasa gəlin yaxından göstərin. Orada bu göyərəkdə olan skamyakada oturmuşsunuz orada, orada oturub nə edirdiniz? Oturdum orada, sigaret çəkirdim. Ha, burada oturub sigaret çəkmişsiniz. Ha, gözləyirdim. Nə qədər təxmini gözlədiniz? Ondan sonra çıxdı bayraq. Qədər gözlədim. Keçmiş həyat yoldaşının tanımadığı evdə olması onda müəyyən şübhələr yaradıb. Beyninə müxtəlif düşüncələr gəlib. Raminə rəfiqəsi ilə getdiyi mənzildən çıxandan sonra İlqar Qəribov onları izləməyə davam edib. Sonra qəfil arxadan Raminəyə yaxınlaşıb. Bu ərəfədə siz necə yaxınlaşırsınız ona? Gedməyəsiniz. Sol qolunda, sağ əlindən tutdu, çevirir özü zətənə. Ondan sonra, o sənə cavab verdi. Dedi darzına. Özü yandakı xanım o ərəfədə neyinə, ətrafda qırağda dayanmış. Mən özü filmadım, özü danışmadı işlə bir. Mənimlə... Sakitə qalmışdı da, yəni fikriniz orada deyildi, yoxsa necə? Yox, onda da öyle, heç bilmadım. Ətrafda adam var idi? Yox, heç bilmadım. Aha. Dedim, oradan gəlsən, dedi, dərzi. Aha. Və mən də dedim, budur da, dərzi. Həmən dərzi o dediyimiz qohumuza məxsus dərzi budur. Aha. Dedim, bu dərzi burada ol-olasan, Novosprokada dərzi kimdir ki, ayrı? Aha. Hər işimizi də bu görür, bu görür. Dedim, bə sən orada, mən elə bildim, yəni indi... Sən o sualı niyə verirdin ki, şeydir, dərzi burada olala başqa yerə gedirsən? Çünki bizim işimizi... Nə düşünürdün? Ağlında nə var ya ki o sualı? Mən inanmırdım, ey düzü. Amma bunun oradan gəlməyi mənə beynimdə çox şeylər. Nə canlandırdı beynində? Nə düşündün ki? Dedim, alladır da, yəqin mənə. Özünə dedin ki, mənə alladırsan. Soruşdun özündən ki, mənə alladırsan. Yoxsa yox. Elə bir kəlmə dedim ki... Elə bir kəlmə sən dedin ki, niyə bu yox, bu qohumumuza gedmirsən, başqa yerə gedirsən. Ondan sonra nəsə cavab verdi? Yox, heç nə. Ondan sonra... Ondan sonra necə oldu? Davam edin, göstər zəhmət olmasa. Ondan sonra bir dənə... Sağa çıxartdım. Sağa harada yerim, göstər bizə. Həmən bu, həmən bu qutqaydı. Açı başına verirdi, aha. Qutqanın sağ üzərində. Sağa çıxartdınız. Qolundan tutmuşdunuz yoxsa yox? Tutmuşdum. Göstərin zəhmət olmasa, qolundan tutmuşdunuz. Sağa çıxardan sonra neyin edir, zəhmət olmasa? Bir dənə asıl necə vurdum, hardan vurdum bilmirəm. Ondan sonra daşı bilmirəm. Sonra baxdım ki... Bir neçə bıçaq zərbəsi vurdunuz ama bilmirsiniz nə qədər vurmuşsunuz. Birincidən sonra heç nə bilmirəm. Düşdü yerə. Aha, düşdü yerə, burada necə sağ böyrüsə düşdü, necə düşdü təxmini? Sağ olun. Sağ böyrüsə burada yıxıldı yerə. Yıxıldı yerə. Aha, bu ərəfədə kimsə yaxınlaşır sizə yəni, yoxsa köməyə orada? Adamlar da yaxınlaşdı. Adamlar yaxınlaşandan sonra necə oldu? Bilmirəm ki, mən baxdım ki, bu yerdədir. Tə
Təqsirləndirilən şəxsin sözlərinə inansaq, sonra baş verənləri xatırlamır. Qısqanclıq və xəyanət şübhəsindən İlqar nə etdiyini xatırlamadığını desə də, ekspert rəyindən bəlli olub ki, o ümumilikdə Raminə Qəribovaya 14 bıçaq zərbəsi vuraraq keçmiş arvadını xüsusi amansızlıqla öldürüb. İbtidai istintak orqanı İlqar Qəribovun əməlini Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə qiymətləndirib. Onun xəyanət şübhəsi isə təsdiqini tapmayıb. İstintak Raminə Qəribovanın sonuncu getdiyi mənzili də müəyyən edib. İstintak yekunlaşandan sonra iş baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Ağır cinayət işinin məhkəmə istintakı hakim Əli Məmmədovun sədrliyi ilə keçirilib. Məhkəmədə ifadə verən İlqar Qəribov deyib ki, 2022-ci ilin fevralın 23-də Xətai rayon məhkəməsinin qətnaməsi ilə arvadı Raminə Qəribova ilə boşanıb. İki uşağa görə 350 manat məbləğində alimentin ondan tutularaq yoldaşına ödənilməsi haqqında qərar qəbul edilib. Bir müddət Naxçıvanda qaldıqdan sonra Bakıya qayıdıb. Təqsirlənilən şəxsin sözlərinə görə dekabrın 7-sində arvadı ilə barışmaq üçün onun iş yerinə gedib. Raminə salondan iş yoldaşı ilə birlikdə çıxanda ona yaxınlaşmaq əvəzinə onu güdməyə başlayıb. Keçmiş arvadının onun tanımadığı evə getməsi və 40 dəqiqəyə yaxın orada qalması onda şübhələr yaradıb və bundan sonra hadisəni törədib. Vurduğu zərbədən Raminənin ölməsini sonradan bilib. Daha sonra məhkəmədə zərər çəkmiş şəxsin hüquqi varisi Günlar Məmmədova ifadəsində göstərib ki, İlqar Qəribov bacısı Raminənin keçmiş əri olmaqla yanaşı, həmçinin onun bibisi oğludur. Bacısı nişanlananda 15 yaş olub. Zərər çəkəndən sonra şahid ifadələr dinlənilib. İlk olaraq məhkəməyə Raminə Qəribovanın öldüyü gün getdiyi sonuncu mənzilin sahibi gəlib. Ev sahibi gələndə məlum olub ki, təqsirləndirilən şəxs keçmiş həyat yoldaşını əsassız şübhələrinə qurban verib. Evin sahibi Samirə Məmmədova Raminənin rəfiqəsi olub. Şahid ifadə verməzdən əvvəl məhkəmədə düz danışacağına and içib. Şahid and içəndən sonra başlayıb həmin gün baş verənləri danışmağa. Əsmənə xanımla gəldi, paltarı giyindi, öldürdü, getdi. Bir də paltarların arasında 5 gündür, yarım həftə sonra mən salona gedəndə dedər sanmış. Böyle gedəsə, sən paltarlarını qaytarın, mən dedim, burada qalsın. Mən paltarım var, sən gedir, orası böyle gedirsin. Orasını da giyin, gedir, öz sonra bilərsin. Bir oturmuşdur, yəni ki, telefonda var, şeydir. Mən gəldi, sən salona bir sanmış, gedirsən, gəldi. Mən bilmirəm, nə əhsanəyini görəcək. Mən evi telefonun ünvanı verib. Dedim, telefon durdu, vurarsan, uzağa qalmasa, mən anlamaq çəkəm. Dedim, mənim ki, tək gəlir. Ağabı da gəldi, əhsanəyini gəldi. Bizim də gəldi, gələk lazım, bir çay içmədilər. Bir də qalqı biraz dediyi gündü, sonra ulaşıq getdilər. Raminənin qohumlarının toyuna getmək üçün rəfiqəsindən paltar istəməsindən xəbərsiz olan İlqar Qəribov qanlı hadisəni Əfsanə Osmanovanın gözü qarşısında törədib. İlqar Qəribov Raminəni izləyən zaman onun yanında olan rəfiqəsi Əfsanə olub. Məhkəmə istintaqı yekunlaşandan sonra dövlət ittihamçısı təqsirləndirilən şəxsə cəza istəyib. Prokuror İlqar Qəribovun 18 il müddətinə azadlıqdan məhrum edilməsini məhkəmədən xahiş edib. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə ağır cəza verilməsini istəyib. Məhkəmə iclasında İlqar Qəribov əməlinin Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsinə tövsif edilməsini və həmin maddə ilə ona yüngül cəza verilməsini istəyib. Məhkəmə İlqar Qəribovu elan olunan ittihamla təqsirli bilib. Məhkəmənin hökmü ilə Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə təqsirli bilinən İlqar Qəribova 16 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin olunub.